Aldığınız məvacib indiki durumda sizin sosial təminatınızı ödəyə bilirmi? Qətiyyən, normal qidalana bilmirik. Yəni bu artıq enerji daşıcılarının da qiyməti yanvar ayından qalxmağa başlayacaq. Onu çatdıra biləsinizmi, yoxsa necədir? Təbii ki, enerji daşıcı qalxırsa, bu bütün mövcud olan qiymətlərə təsir edir. Çörək nəyə pişir? Qazla, işıqla. Ona təsir edir, o da avtomatik bizə təsir edəcək. Bilmirəm, Allah bilən yaxşıdır. Bu ölkə hara gedir, mənim başım çıxmır. Belə yaşayış olmaz. Boş-boş yığışı danışırlar orada, parlamentdə zadda. Parlament demək mümkünsə, deputatxanada. Biabırçılıqdır. Elə həqiqətən analog olmayan bir ölkədir. Heç nəyin ölçümü bu, meyar yoxdur. Ölçü vaidi yoxdur bunu. Ölçəsən ki, nə istəyirlər bu millətdən? Bir olaqa qırın bizi, işimizi bilək də. Və vətəndaşsa vətəndaşa bir insan kimi şərait yaradılmalıdır, o insan yaşasa, düzdür. Çıxış yolunu nədə görürsünüz və yaxud da... Gerizəkəlidir, orada nətədir, qocalar evidir. Hamısı baxsan, neçə ilə də insan deputat olar, neçə ilə nazir olar? Rədd olun üçün gedin, bir ağırlı insana gəlsin, biz idarə eləsin də. Gedin nəvəzi saxlayın da, bir əqiz gördə, bir zırda. 80 yaşında da insanın, onun enerjisi var işləyə. Mənim kimi insanlar qoymuşsun, qıraqdakı işləmə. Sən də bildiyi, özəq, siz nətərdir, o deyir, qoca düşüncə var, onlar düzələn deyirlər. Onlar konservatordur, köhnədir ki, gerizəkalı, hələ komünist rejimin düşüncəsindir. Pul da görməmiş kimi, nətər, mədiyənə o qida, beyin arasında rabitələr yoxdur bunların. Doymurlar da, doymurlar. Dövlət sizcə islahatlara gedəcəkmi? Yox, mümkünsizdir. Bunlar hamısı qudalar hökumət, hara gedir? Hamısı bir-birindən qohum olub, hara gedəcək islahat? Bunlar hamısı vicdanları varsa, özlərinə güc tapa bilsə, çəkilir dursuna qırağa. O tido. Yəni hamısı adlar çəkmək istəmirəm. Qorxuludur, bura Azərbaycandır. Kimin adını çəkirsən deyir, mənimlə işin yoxdur. Amma hamımıza bəladıyıq. Dolanışıq əzmi deyəndə ki, haradansa kəsirsən də, yəni o qıraq bucaqdan kəsib pakrivat eləyirsən. Yəni başqa cür mümkün deyil. Yəni təsir eləyir də, tüm böyle bir qaz ışıq da bu vəziyyətdə artdı, vapşı pis təsir eləyir. Yəni, yaşayışa təsir edir də? Düzdür, hələ o artımı göstərmirlər bildirişlərdə, ancaq göstərəcəklər də birazdan. Yəni, yanvar ayının qubiyyəri? O da təbii ki, göstərəcək. Çünki 250 kilovat bunlar işığa hesablayır, 1500 kubmetr qaza. Qaza haradasa ötüşdürməyə olacaq mənim şimdi. Ancaq, təbii ki. Hə, oradakı, haradakı istri sistemi yoxdur, bizdə də çox yerdə istri sistemi yoxdur. O işıq vapşı pis olacaq, yəni ki, o birbaşa təsir edəcək. Kim ki, maaşla dolanır, qıraq bucaqdan gəlir yoxdur. Ona birbaşa təsir eləyəcək, pensionerlər də təsir eləyəcək, müəllimlər də, öz puluna dolanan səhiyyə işçilərdir, belə deyək. Yəni, qıraqdan gəlir yoxdursa, 5-10 manat, legal, qeyri-legal, fərq eləmir. Onlara birbaşa da, o da əhalinin harcısı 70-80% mənim fikrimcə elədir. Ən azından o astaminətli ailələrə, yəni, müvafiq kompensasiyalar mütləq ödənməlidir, mütləq şəkildə. Müəllimlərdir, səhiyyə işçilərdir, yəni o astaminatlı, onların maaşları yəni nəzərə çarpacaq dərəcədə qaldırılmalıdır. Ta 7 manat, 8 manat, 5 manat həcmində yox ki, onu ödəsin. Qiymət də ki, artacaq da, çox şüman ki, artacaq. Bəs islahatlara necə gedilməlidir? İslahatlara mənim fikrimcə hə. Mütləq. Bu enerji daşıcılarına əlaqədar dedi ki, o qoyulan limit, kvota qaldırılmalıdır, mütləq. Fəzalı ağamalı, ay sağ ol. Hə, o dedi ki, qaldırılmalıdır, yəni o müsbət qarşılandı, yəni mənim fikrimdə. Çünki ən azı 500 təklif eləyirdi işığa, 3000-də qaza. Hə. Yəni onun fikri haradasa məntiqə uyğundur indiki durumda, o təqdirə layiqdir onun təklifi. Ancaq o deputat kimi yəni o təklif verdi də onun işi təklif verməkdir. O tarif şurasında oturmur. Qərarda tarif şurası verir. Mən elə gəlir ki, tarif şurasına da təsir edəcək adam prezidentdir. Da. Özü yəqin ki, son məqamda nəsə göstəriş verəcək ki, yəni cəmaat çox inciməz. Bu artım çatıb insanlara xeyir vermir. Ona görə ki, maaşlar 2 ay geçir. İndi o büdcədən asıldı. İdarənin, hər hansı bir insanın öz idarəsinin büdcəsindən asıldı. Ona görə də buna mən heç vaxt, yəni kasıb insanlar üçün bu xeyir vermirdim. 50 manatla gəlsəm mağazinə, yer qazına görsən ki, heç nə almamışsın. Ətin kilosu gəlir 10-11 manat olsun. Bu prezidentin günahı deyil. Mən prezidentimizlə fəxr edirəm. Mən yenə dedim mənə. Prezidentimiz həmişə deyib ki, bizim güclü ordumuz var, güclü qüvvəmiz var. Güclü. Biz müharibə içərisində yaşayırıq. Ona görə də belə olmalıdır. Ona görə də belə olmalıdır. Belə olmağa görə də gərək əhali hamısı bir-birini başa düşməlidir. Bir-birini başa düşməsələr,
biz yaşaya bilmirdik. Onu yadımda saxlayım. Sahibkarlar sahibkarlardır. Onlar dolanırlar. Yazıq kasıb insanların yolları. Prezident bilmir ki, biz nə tərz dolanırıq. O keçə durur. Kapital bankının oturduğunu. Gör nə qədər o keçə durur. Təmizdir. Yəni, pensiya keçibsə də, insanlar pensiyayla dolan adamda 150 manat, 160 manat, 200 manat qularlar var. Bunlar 200 manatı alıb, bilmir, banka keçirsin, bilmir, qarnına yemək alsın, bilmir, nəvəsinə bir dənə şirini alsın. 170 manat pensiyalı. Mən buna nətər dolar? 100 dolar pul edir. Qava alırdım, 170 məsəlçə o 200 dolar edirdi. Gəlsə, nəsə çabalayırdım, dolanırdım. İndi dolana bilmirəm, baxa. Çox, çox səhv. Bizim hökumət heç bir fikirləşmir xalq. Bu kasılar haqqında fikirləşmir. Fikirləşmir ki, bunun kasımı da var. Hamısı nazırdır ki, Eydər Əliyev qoydu nazırlar hamısı yerindədir. Heç bir işdən çıxmayıb. Çıxardan da yoxdur. Elə şey olmaz axı. Hamısı düz işləyir, düz işlə bıraxır. Birini çıxart da, bax, şəxsən mən deyirəm ki, Rusiyanın Putin var, o xalq üçün işləyir. Xalq üçün hər şey yaradır. O deyir ki, mən ancaq xalqım üçün. Sən də xalqın üçün yarat da. Prezident dörsən, nəsə elə də, xalqın üçün nəsə elə. Mənim çox böyük şikayətim var bizim prezidentdən də, o nazirlərdən də hamısından. Yox, qalağına gelib, üzünə deyim. Qormuram da. Mən şəxsən bizim millətin o millət vəkilləri var hamısı. Qoruq pul oyunlar hamısı pul verir, millət vəkili. Millət vəkili pulsuz getməlidir. Onu xalq qaldırmalıdır. Yəni xalq da seçməlidir. Xalq seçməlidir. Yox, o özü pul verir, gedir. Pensiyalar geçir deyəndə pensiyalar mütəmadi olaraq ayın 6-7-8-ci dairələrində verilir. Bugün də uyğun bir vaxta düşüb, ayın 9-cu cəmi bir gün geçib də, olur belə şeylər. Amma söhbət pensiyadan getmirik. Ölkədə güya ki, iqtisadi böhrəmdir, nə bilim, belədir. Bunlarla əlaqədə olaraq qiymətləri 120-130% bağlaşdırıblar. Bu bağlaşma ilə əlaqədə olaraq qabaqlayıcı tədbirlər. Demək olar ki, heç görülməyir. Dövlət səviyyəsində qabaqlayıcı tədbirlər görülməlidir. Pensiya 5 manat, 10 manat artırmaq nə mənzərdə şey. Ölkədə əhalinin iqtisadi durumunu yüksəltmək mümkün deyil. Bununla əlaqədar olaraq, əgər 120% qiymətlər qalxırsa, bununla əlaqədar olaraq paralel əmək haqqı və pensiyalarda ona müvafiq olaraq paralel qaldırılmalıdır. Ölkəmizdə gedən bu proseslərlə əlaqədar olaraq dövlətimiz tərəfindən əhalinin iqtisadi durumuna heç bir əhəmiyyət verilmir. Ümumiyyətcə alınan pensiyalar əhalinin yaşayış tərzinin demək olar ki, heç 10%-ni təmin eləmir. Əhali lazım olan gündəlik tələbat mallarını demək olar ki, heç 10%-ni ala bilmir. Biz milyonçu ölkənin dilənçi övladlarıyıq. Milyonçu ölkənin dilənçi övladlarıyıq. Dövlətimiz bununla əlaqədar olaraq qabaqlayıcı tədbirlər görməli, xalqı rifahını. Ölkədə gedən bu tikintilərdir, bu böyük işlərdir, güya ki, gözəlliklər. Bu bizə lazımdır, bu yollar, çəkilən bu yollar bizə lazımdır, bunlar da lazımdır. Amma birinci növbədə əhalinin iqtisadi durumuna əhalinin. Güzələn yaxşıdır. Bəli, həyat tərzi dövlətmək lazımdır. Həyat tərzi yoxsa ölkədə heç deyil. İşıqların qiyməti qalxdı. Qazın qiyməti qalxdı. Kommunal xərcləri tamamilə qaldırdılar kəllə sarfa. Kommunal xərcləri və bununla əlaqədar olaraq deyirlər ki, Avropa ölkələrinin biz təcrübəsinə əsaslanırıq. Avropanın təcrübəsində o vaxt əsaslanarsan ki, sən Norveqiyada, Almaniyada, Fransada olan əmək haqqını, hansı ki orada 8.000, 10.000, 12.000 euroya qədər əmək haqqı alırlar. Bax, onlara müvafiq əmək haqqını tənzimləyəndən sonra. Bu tədbiri görə bilərsən, sən onun təcrübəsinə əsaslanırsan. O təcrübəyə əsaslanarsan ki, əhali o səviyyədə yaşayır. O deputatların birini gətirir, qapalı bir mühitdə saxlayır.
Həmən sosial müvafiq sosial müavinəti 120 manat, 130 manatdır müqabilində və 160 manat pensiyanı verəsən, ailəsindən bir yerdə yerləşdirəsən həmən o qapalı yerə. Və gündəlik təminat üçün o 160 manatın, 160 manatı ay üzrə bölüb onların yaşayışına sərf edəsən. Onu da bilərlər ki, insanlar nəsibini çəkir. Ona görə deyir, bəlalar pəncəsində özü əsir olmayan, asan məsləhət verər dərdlilərə hər zaman. Onlar bəlalar pəncəsində hələ üzülməyir. Üzüləndən sonra biləcəklər ki, dərdlilər nə çəkirlər bəlalar.